Değerli izleyiciler, bir neçə gün bundan öncə su kanalla bağlı bizə müraciət edilmişdir və təbii biz bu məsələ ictimailəşdikdən sonra məsələ öz müsbət həllini tapıb və buna görə bütün istər su kanal rəhbərliyinə, istərsə də Gəncə şəhər icra hakimiyyəti, yəni bu məsələdə aktiv rol oynadığı üçün ona təşəkkür edirik. Bununla bağlı biz Gəncə su kanal törəmək cəmiyyətində Yaşar Bey'lə müsahib olmaq qərarına gəldik. Yaşar Bey, ümumiyyətlə oradakı yəni qaranlıq qalan, belə deyək, məsələ bizdə olan məlumata görə müsbət həllini tapıb. Və xahiş edirəm, ümumiyyətlə bu barədə bizə, yəni izləyicilərimizə ətraflı məlumat verərdiniz. Yəni məsələnin mahiyyəti və kökü nədən ibarət idi? Açıqlamanı verim, sadəcə olaraq orada həmin xətti bir vətəndaşın evindən keçirdi, o vətəndaşın icazəsi lazım idi, o da Gəncə şəhər icra hakimiyyəti və şirkət tərəfindən, o xətti çəkən şirkət tərəfindən icazəsi alınır. Yəqin ki, bir 10-15 gün müddətində orada layihənin işi başlanılacaq və onların tutur və şirkət xətləri... Bəy, yəni buna gəlin aydınlıq gətirdə, orada yəni vətəndaşın müdaxiləsi olub deyin, yəni orada problem yaranıbdır, yoxsa necə? Yox, sadəcə olaraq olan istəyirlər ki, tez o həllini tapsın. Amma burada da vətəndaşın icazəsi lazım idi ki, həyətindən həmin xəttin keçməsinə icazə verilsin. Ha, yəni problemin kökü orada vətəndaşın su, o belə deyək də, keçən ərazi vətəndaşın həyətindən keçir də. Bəli, bəli, bəli. Yəni orada sizə aidiyyəti olan bir şey olmuyor da, yəni mən düşüncəmə gəlir. Cəmiyyətinə aid heç bir problem yoxdur. Sadəcə olaraq vətəndaşın icazəsi alınmalıydı, o da şirkət tərəfindən alınmalıdır. Yəni artıq məsələ öz həllini tapıb da? Artıq məsələ öz həllini tapıb, indi onların bir qadaları işləyirlər başqa-başqa ünvanlarda. Hansı tez qutaracaqsa, həmin ərazidə işə başlayacaq. Yəni belə qısa müddətdə artıq o problem öz həllini, yəqin ki, müsbət həllini tapacaq. Bəli, bəli, yəqin ki, 5 günə, 10 günə onların layihəsi, bir qadası ki, işləyir. O bir qada həmin ərazidə işini qutaran kimi bu vətəndaşların küçələri deyə, küçələrində başlayacaq. Yaşar Bey, əlimizə fürsət düşmüşkən, yəni sizdən daha bir sual da cavabı istəyək. Ümumiyyətlə, sizdə bu hazır, belə deyək, abonentlərə mütəmadi suyun verilməsində hər hansı bir problem varmı, yoxsa? Xeyr, heç bir problemimiz yoxdur. Yəni, təhvil verilən sahələr var da sizdə, yoxsa? Şirkət həmin ərazini Gəncə su qalanı törəmədənlərdən təhvil verir və orada biz yeni xətlə içməli suyu təmin edirik. Təmin edirik. Hər hansı bir deyəcəyiniz son olaraq fikirləriniz var mı, bəy? Sağ olun, sizə uğurlar. Təşəkkür edirik, bəy, biz sizə təşəkkür edirik. Buyurun. Dəyərli əməkdaşlar, artıq göründüyü kimi məsələ öz müddət həllini tapdı və biz də öz adımızdan, kollektivimiz adından həm Gəncə su kanal idarəsinə münasibət bildirdiyi üçün, eyni zamanda məsələnin müsbət həllində məcburi köçkünlərə yardımcı olan Gəncə şəhər icra hakimiyyətinə təşəkkürümüzü bildirdik və hər halda bir məsələnin müsbət həllində yardımcı olduğumuz üçün özümüzdə yəni çox xoş bir təəssüratla ayrılmaq zorundayıq. Sorular Sonu LTV üçün mətləb əsənli.